Əli Kərimli xalqı Ağacəbəyə çağırdı. Bu barədə Ağacəbə sədri öz Facebook hesabında yazıb. Stat. Dostlar, tariximizin elə bir mərhələsindəyik ki, indi ölkəmizin və millətimizin qurtuluşu naminə təşkilatlanmaq ən zəruri vəzifəyə çevrilib. Ölkənin bu bəlalardan daha tez qurtulması üçün siz həmvətənlərimizin dəstəyinə ehtiyacımız var. Hazırda Ağacəbə ölkədə ən yaxşı təşkilatlanmış bir partiyadır. Ölkənin bütün coğrafiyasını əhatə edirik. Bütün ölkə boyu 70-dən artıq rayonda, 1000-dən artıq dayaq dəstəsində cəsur, fədakar üzlərimiz hər gün ədalətsizliyə, hüquqsuzluğa qarşı mübarizə aparır. Hər ay sıralarımıza əlavə olaraq yüzlərli insan qoşulur, ancaq daha çox olmamız lazımdır. Siz də qoşun sıralarımıza. Ölkəmizdə korrupsiya və rüşvətxorluğa, ədalətsizlik və hüquqsuzluğa, məmur özbaşlılığına, məmur övladlarının harınlığına, dövlət səviyyəsində oğurluğa, insanların ləyaqətinin alçaldılmasına son qoymaq naminə bizə qoşulun. Ölkəmizdə qanunun aliliyinin, azad seçkilərin, hakimiyyət bölgüsündə hər bir şəxsin qanun qarşısında bərabərliyin təmin olunmasının tezləşməsi üçün Ağacəbə sıralarına qoşulub gücümüzə güc qatın. Demokratiya və azadlıq bu xalqın haqqıdır. Yarım əsrlik ailə hakimiyyətinə son qoymağın, cümhuriyyət dəyər və prinsiplərini vətənimizdə bərqərar etməyin yolu təşkilatlanmaqdan keçir. Daha yaxşı təşkilatlanaraq, daha kütləvi və dinc mübarizələrimizlə arzularımızdakı Azərbaycanı reallığa çevirək. Bu şərəfli tarixin yazılmasında birlikdə iştirak edək. Xalqımızı dünyada yenidən ilin xalqı edək. Statın sonu.